Az qala hər ölkədə həkim səhlənkarlığına rast gəlmək mümkündür. 2016-cı ildə şəkərli diabet xəstəsi olan 82 yaşlı Tərlan Əliyeva onkoloji mikrocərrahiyyə mərkəzində əməliyyat edildiyini, ancaq həkimlərin onun iltihablı sol ayağı əvəzinə sağlam olan sağ ayağını kəsdiyini mətbuatda yayılmışdı. 2018-ci ildə Günay Əsədli Bərdə rayon mərkəzi xəstəxanasının doğum evində doğuş zamanı qeysəriyyə əməliyyatı olunub. Lakin bir müddət sonra qarın nahiyəsində yaranan kütü ağrılar səbəbilə Bakıda özəl xəstəxanalardan birinə müraciət edib və müayinə zamanı məlum olub ki, bədənində əməliyyatdan sonra dinç parçası qalıb. Sərəf Əskərov 2019-cu ildə nəvəsi Əskərzadə Mədinədə halsızlıq hiss etdiyini və onu Respublika Uşaq Klinik Xəstəxanasına apardığını deyir. Bir neçə gün 5-6 dəfə qan vurulmasına baxmayaraq nəvəsinin halı get-gedə pisləşir. Sonradan məlum olub ki, Mədinə Əskərzadənin qan qrupu 2-ci qrupdur. Vurulan qanlar isə 1-ci qan qrupuna aid imiş. Həkim səhlənkarlığından Mədinə həyatını itirib. Aktyor Kənan Yusif də 2019-cu ildə paylaşdığı videoda həkim səhlənkarlığına olan narazılığını bildirib. Start. Kəskin ağrılarıma görə təcili tibbi yardım çağırdım və infarktdan şübhələndiklərini bildirərək mənə iynə vurub getdilər. Daha sonra ağrılarımın daha da şiddətlənməsi səbəbiylə Semaşka xəstəxanasına getdim və həkim sadəcə əli ilə yoxlayaraq hepatit və pankreatitdən şübhələndiyini bildirib məni evə yola saldı. Daha sonra başqa bir xəstəxanaya gedib qan analizi və ultrasəs müayinəsindən keçdim. Məlum oldu ki, ağrılarımın səbəbi apendisit imiş. 66 yaşlı Laləzər Orucova 2020-ci il yanvar ayında bildirdiyi şikayətində qeyd edib ki, 7 ay əvvəl Gəncə şəhər təcili tibbi yardım xəstəxanasında yırtıq və öd əməliyyatı edilərkən həkimlərin səhlənkarlığı ucbatından Qarçı xanımın bədənində qalıb. Siyahını uzatmaq da olar, biz bir də vətəndaşlardan soruşduq. Azərbaycan səhiyyəsinə razıdırlarmı? Rüşvət, pul. Pulu ver xəstələr sağasında, yoxsa öldürəcəklər. Açığın deyək də. Yalanla tərifləməyin nə adı var ki? Oktay müəllim yesin, harınlasın. Vabşi Azərbaycanda səhiyyə yoxdur. Yox dərəcəsindədir. İndi mən sizə bir sual verim. Səhiyyə nazirini vabşi görmüsünüz? Yox, mən də. Bəs səhiyyəmiz o gündədir. Görünmür nazir, niyə görünmür? Ha? Düzgün analizlər yoxdur. Düzgün heç bir iş görünmür. Hər şey pulun başına bağlayırlar. Suğortaya keçən sonra vabşi baxmırlar. Baş verənlərin adı nədir? Həkim səhlənkarlığı və savadsızlıq. Tibbi müdaxilədən sonra müəyyən bir fəsad ortaya çıxıbsa, biz bunun tibbi ağırlaşma mı olduğunu, yoxsa malpraktis mi, yəni həkim xətası mı olduğunu mütləq ayırt etməliyik. Azərbaycanda vətəndaşların da, kütləvi informasiya vasitələrinin də ən çox buraxdığı səhv budur. Burada tibbi problemləri, ağırlaşmaları, tibbi fəsadları çox vaxt həkim səhvi kimi qələmə verirlər. Mən bunun haqqında kütləvi informasiya vasitələrində çox məlumatlar oxumuşam. Bu öz-özlüyündə haqsızlıqdır. Və burada ikinci bir haqsızlıq daha var. Həqiqi həkim səhvləri haqqında isə çox vaxt danışmırlar. Çünki həqiqi həkim səhvləri olduğu zaman bir şəkildə ailələrin anlaşmaya gedilir və ailələr, Azərbaycanda təəssüf ki, belədir, ailələr qan pulu və ya bir şey alıb məsələnin üstünü bağlamağa çalışırlar.